Min bir dərdin dərmanı lirik dağlarından yıxılan əsil meşə bağlı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-381-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza xoş gəlmişsiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Rusiya qüvvələri artilleriyadan Baxmut istiqamətində Kamşevax, Vrubovka, Nikolayevka, Simirgoya və New Yorkda yaşayış məntəqələrinin ərazilərini atəşə tutub. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı məlumat yayıb. Məlumata görə Ukrayna aviasiyası Novaya Kamenka, Pokrovsk və Klinovaya yaxınlığında Rusiya təyyarəsini vurub. Bu arada Donetsk vilayətinin Berestoviya yaxınlığındakı hücum zamanı Rusiya qüvvələri xeyli itki verib, döyüşlər davam edir. Ruslar Severodonetskdə atəşə tutmaqda davam edir.